26 noyabr tarixində Ermənistanın Müdafiə Naziri Surem Papikyan və separatçı Araik Arutyunyan Azərbaycanla təmas xəttindəki vəziyyəti müzakirə ediblər. No comment az bildirir ki, Newsan bu barədə Ermənistan Müdafiə Nazirliyinə istinadən xəbər yayıb. Məlumata görə Arutyunyan Papikyanı vəzifəyə təyin olunması münasibətilə təbrik edib, ona ölkə üçün bu çətin dövrdə uğurlar arzulayıb. Tərəflər təmas xəttindəki vəziyyəti, Rusiya sülh məramlılarının missiyasının gedişini və Qarabağda yenidən qurma işlərini müzakirə ediblər. Surem Papikyan noyabrın 15-də bu vəzifədə Arşak Karapetyanı əvəz edərək Müdafiə Nazirliyinə rəhbər təyin edilib. Ermənistan baş naziri Nikol Paşinyanın dünən Soçidə keçirilən üç tərəfli görüşdə sülh vəd etməsi və elə həmin gün Arutyunyanın İrəvanda dövlət rəhbəri kimi qəbul edilməsi kifayət qədər ziddiyyətli məqamdır.